Hicri təqvimi ilə avqustun 21-də Məhərrəm ayı başlayır. Qafqaz müsəlmanları idarəsinin Qazılar şurasının bununla bağlı müraciətində Hicri qəmrəli təqvimi ilə 1441-ci ilin başa çatdığı, 1442-ci ilin başlanğıcının Məhərrəm ayının 1-inin miladi təqvimlə 2020-ci il avqustun 21-inə təsadüf etdiyi bildirilir. Qeyd olunub ki, Məhərrəm ayının 10-u, Aşura günü 2020-ci il avqustun 30-una təsadüf edir. Bu ilə Aşura dünyada davam edən koronavirus pandemiyası dövrünə təsadüf etdiyindən Qafqaz Müslümanlar İdarəsinin Qazlar şurası və səlahiyyətli nümayəndələri bəyan ediblər ki, operativ qərargahın qərarına əsasən bu il məhərrəmlik dövründə məscid və ziyarətgahlarda təziyyə mərasimlərinin keçirilməməsi, ibadətlərin müvəqqəti dayandırılması qərarı alınıb. Bu məcburi addımların atılmasında əsas məqsəd vətəndaşlarımızın həyat və sağlamlığının qorunmasıdır. Pandemiya dövrünün məcburi təcrid tədbirləri, virus təhlükəsinin qapalı və açıq məkanlarda insanların sıx toplaşdıqları şərait də artması ilə əlaqədardır.